Ola bilər ki, onlar bizim çıxışımızdan, bizim dediklərimizdən narahat olub mikrofonu söndürə bilərlər. Amma axı bizim dediyimiz sözlər xalqın ürəyindən gələn sözlərdir. Cümhuriyyət sözünün mənası 100 ildə dəyişib. 100 il bundan qabaq Cümhuriyyət təkcə Azərbaycan üçün istiqlaliyyət və hər hansı bir dövlət demək idisə, bugün Cümhuriyyət Azərbaycan üçün həm də düzgün idarəçilikdir. Ailə idarəçiliyindən uzaq, xalq tərəfindən təmsilçilik əsasında idarə etməyə əsaslanan bir quruluş deməkdir. Bu tarixi şəxsiyyətə qarşı çox böyük ədalətsizlik var. Onunla mübarizədən heç əl çəkmirlər. Bolşeviklər, bolşevik irsinin varisləri hər zaman bu şəxsiyyətə qarşı mübarizə aparırlar. Ona görə bugünkü cumhuriyyətçilər də hamılıqla deyirlər Rəsulzadə.